Ramazan ayının gündəlik duaları imsak və iftar vaxtına keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Aprel ayının 13-ü Ramazan ayının 12-ci günüdür. Aprelin 13-ündə imsak vaxtı saat 04:36, iftar vaxtı isə 19:31-dir. Ramazan ayının 12-ci gününün imsak duası belədir. İlahi, bu ayda məni həya və iffətlə ziynətləndir. İtayət və razılıq libasını geyindir. Bu ayda məni ədalət və insaf yolu ilə apar. Qorxduğum hər şeydən məni hifz et. Səni öz ismətinə ant verirəm. Ey ürəklərində Allah qorxusu olanların himayədarı. İftar duası isə belədir. İlahi, sənin üçün oruç tutdum. Verdiyin ruzi ilə iftar açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən, sən duaları eşidən, hər şeyi bilənsən. Ey geniş məğfirət sahibi, günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.